Ay bilmə hazı. Bu gün də səni prezident cəzalandırdı. Rüşvət qoruğuna görə. Cəmaatın əlindən pambıq adından torpağı al, sat başqa idarə müdirəninə. Nə bilim Haralıya, Gəncəliyə, Bakiliyə, Şəkiliyə. Və bu millət hardadır bu cəmaat tələb eləyir bu dədə. Buğunmişli rayonunda Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi əməliyyatda bağlı rayonun Muradxanlı kənd sakini ikinci qrup hallı olan Nəsirovqoş Qardaşlıoğlu, icra başçısı Vilyam Haciyevin cəzalandırılmasına görə İlham Əliyevə təşəkkürlərini bildirib. Sakinlərinin qışlaq torpaqlarını zorla əllərindən aldığını bildirən kənd sakini, icra hakiminin həmin torpaq sahəsini yol idarəsinin müdirinə satdığını qeyd etdi. Koşqar Nestrov, Viqram Haciyevin və onun yaxın adamlarının rayonun təbiətini məffət etdiyini və kənd əhalisinin torpaq sahələrində şəxsi paniklərini qurduqlarını vurğuladı. Salam. Mən İmişli rayonun Murətxanlı kənd sakini Nestrov Koşqar Rəşidov, 2-ci qrup Əl. Müraciət edirəm hörmətli prezidentimiz İlham Əliyev. Bu İmişli rayonunda DTX-ın keçirdiyi əməliyyatla bağlı. Çox sağ olun. Cənab prezident. Belə bir rüşvətxor adamı cəzalandırdığınıza görə sizə təşəkkür edirəm. Muratxanlı cəmiyyəti adından, Əlpanahlı cəmiyyəti adından, Bağsaqqar kimi. Amma sizə demək istəyirəm ki, bizim Muratxanlı, Əlpanahlı cəmiyyətinin 500 hektar ərazisi qışlaq qışlaq üçün onlar istifadə edirlər, cəmiyyət. Onu zorla Vilyam Haciyev bizim əlimizdən aldı. Zorla Cəmi vaxtın əlindən aldı, pambıq əhməy adınla satdı yol idarəsinin müdürü. Bir mirkazum adında bir imansız bir şeydə. Bütün yol idarəsinin nə qədər texnikası var, bu rəqəmlər hazırda səadədir. Buna nə ad verməyə olar? Bu bir cinayətdir. Qışlaq sahəsinin, qospondun yerin gedib əhmək artı əhmək, parnik eləmək nə deməkdir bu? Mən sizdən çox xahiş edirəm. Camran müəllimdən Cəza baş prokurorumuzdan xahiş elirəm ki, bu məsələyə ciddi baxılsın. Bu bir korrupsiya faktıdır. Ekologiya Nazirliyi hara baxır? O boyda xəndəklər, axlar çəkilib, o yoşanı, təbiətimizi, faunamızı təmiz məhv elədilər bunlar. Mən sizdən xahiş elirəm baş prokurorluqdan ciddi sürətlə bu məsələ araşdırılsın. Cəmiyyətin torpaq əhmi lazımsa biz özümüz əkərik də. Qospondun yerin getdi və əhmək. Sənə nəyə lazım idi? Ay biləm Hazir. Bu gün də səni prezident cəzalandırdı. Lüşqatqoruğuna görə. Cəmaatın əlindən pambıq adından torpağı al, sat başqa idarə müdirəyinə. Nə bilim Haralıya, Gəncəliyə, Bakiliyə, Şəkiliyə. Və bu millət hardadır bu cəmaat tələb eləyir bu dərəcədə. Məlim yanıma gəlmir bir ağsaqqal kimi. Deyirlər xahiş elə prezidentlər. Bu məsələ yoxlansın. Bu adamlar cəzalandansın ciddi sürətdə. Mən sizdən çox xahiş eləyirəm. Gəlin yoxlama göndərin bu muğan çölünə. Baxın görün nə vəziyyətdir. Təbiəti bu günə qoyarlar, parnik salmaq, qosfondun yerində. Nə bilərim, arpa əkmək. Kim icazə verir? Kim sizə bu haqqı verib? Mən xahiş edirəm, hörmətli prezidentdən bu məsələyə baxsın, baş prokuror. Biz sizə cavab göndərərik. Çox sağ olun, təşəkkür edirəm.